Xidmət nə demişəm? Yaşad fondu yalandan valla televizor göstərir Yaşad fondu. Mən Yaşad fondunu bəlkə prezidentə də məktub yazacağam bu yaxınlarda. Mən Yaşad fonduna deyirəm ki, mən qaziyəm, yaralanmışam, mənə köməklik lazımdır. Daha ən azından müalicəmi eləyin. Ən azından qulağımın çirkini, irini təmizləyin. Yəni xəstəxanaya çıxıram. Mən Yaşad fondunun mənə dediyi şey odur ki, sən qrup almamsan hələ biz sənə köməklik eləyə bilmərik. Vətən müharibəsi qazisi Elnur Əliyev kanalımız vasitəsilə müraciət etdiyi Yaşad fondunun onun müalicəsi ilə bağlı müraciətinə müsbət cavab vermədiyini səsləndirmişdi. Video material efirə getdikdən sonra Yaşad fondundan kanalımızla əlaqə saxladılar. Fondun mövqeyi belədir. Şəhid ailələri və vətən müharibəsində yaralananların hər biri diqqət mərkəzindədir. Onlarla bağlı müraciətlərin hər birinə həssaslıqla yanaşılır. Onlarla əlaqə saxlanılır, problemləri araşdırılır və xərclər Yaşad fondu tərəfindən qarşılanır. Yaralı Elnur Əliyev Orcəli oğlunun Yaşad fonduna ilkin müraciəti tibbi zərurətlə bağlı olmayıb. Onun müraciəti məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı olub. Bu istiqamətlə bağlı müraciət isə fərmana əsasən əlilliyi təsdiq edilən sənəd və ona əsas verən şəhadətnamə olduğu halda təmin edilir. Yaralı ilə 14 iyun 2021-ci il tarixində əlaqə saxlanmış, o, dərman vasitələri ilə təmin olunmaq istədiyini bildirmişdir. Fond yaralımızın dərman vasitələri ilə və tibbi zərurətlə bağlı müraciətlərini təmin edəcək. Xatırladaq ki, Yaşad fonduna müraciət etmək və fondun fəaliyyəti ilə tanış olmaq üçün yaşad.gov.az portalı istifadədədir. Həmçinin, fondun 81.10 çağrı mərkəzi fəaliyyət göstərir. Kanal 13 olaraq daha bir qazimizin probleminin həllində vasitəçi olduğumuz üçün şadıq.